Xankəndi Qayqay çayının sahilində, Qarabağ silsiləsinin şərq ətəyində, Bakıdan 385 km aralıda yerləşir. İnzibati cəhətdən Xankəndi şəhəri, əhatə dairəsinə Xankəndi şəhəri və Kərgican qəsəbəsi daxildir. Dağlıq Qarabağ Muxtar Vilayətinin mərkəzi olmuşdur. Sahəsi 8,8 kvadrat kilometrdir. Əhalisinin sayı 55,9 min nəfərdir. Xankəndi şəhəri erməni silahlı qüvvələr tərəfindən 28-12 ay 1991-ci ildə işğal olunmuşdur. Xankəndi şəhəri şimaldan Kəlbəcər, Tərtər, Ağdərə, Ağdam, Cənubdan Şuşa, Şərqdən Xocabənd, Qərbdən Laçın, Mərkəzdən isə Xocalı və Əsgəran rayonları ilə əhatə olunmuşdur. Azərbaycan Respublikasının Dağlıq Qarabağ Muxtar Vilayətini ləğv etmək haqqında 26 noyabr 1991-ci il tarixli 279-12 nömrəli Azərbaycan Respublikasının qanununa əsasən şəhərin tarixi adı qaytarılaraq Stanabekir şəhəri Xankəndi şəhəri adlandırılmışdır. 2-ci Qarabağ müharibəsi 27 sentyabr-9 noyabr 2020-ci il tarix nəticəsində Xankəndi şəhəri üzərində Azərbaycanın suverenliyi bərqərar olmuş, Azərbaycan Respublikasının ərazi bütövlüyü bərpa olunmuşdur.